Avro 2020'nin Türkiyə-US maçını Azərbaycanda izləyəcəm. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Ədalət və İnkişaf Partiyasının qrup iclasında çıxışı zamanı bildirib. O qeyd edib ki, Türkiyə-US maçını Azərbaycan Prezidenti İlham Əliyevlə birgə izləyəcək. Proqramımızı belə tərtib etdik, deyə Türkiyə Dövlət Başçısı qeyd edib. Xatırladaq ki, futbol üzrə Türkiyə və US yığmalarının maçı iyunun 16-sında Bakı Olimpiya Stadionunda keçiriləcək.